Ağstafada arı vurması nəticəsində ölən gənc oğlan dəfin zamanı ayılıb. 24 yaşlı İlqar Qəhrəmanovu bastırmağa aparan zaman meyidin tərpəndiyini hiss ediblər. Qəbirsanlıqda məlum olub ki, o sağdır. Dərhal yaxınları İlqar Qəhrəmanovu Gəncədəki xəstəxanalardan birini aparıblar. Burada məlum olub ki, İlqar Qəhrəmanov həqiqətən də dünyasını dəyişməyib. Lakin vəziyyəti ağır olub. İlqar Qəhrəmanov bir neçə saat sonra xəstəxanada dünyasını dəyişib. Qafqaz İnfo 24 yaşlı İlqar Qəhrəmanovun dəfində oyanması ilə bağlı bir sıra təfərrüatları əldə edib. Kənd sakinlərinin bildirdiyinə görə, onun ölümünə səbəb ağrı sancması yox, xəstəxanada qanlaxtalaşdırıcı iynənin vurulması olub. Belə ki, İlqar Qəhrəmanov dünən günortadan sonra vəfat etdiyi üçün adət-ənənəyə görə onun dəfni bugün səhər saatlarına saxlanılıb. Meyidin evdə səhərə kimi qoxu yaymaması və şişkinlik yaratmaması üçün qanlaxtalaşdırıcı iynə vurulub. Qeyd edək ki, İlqar Qəhrəmanov Ağstafaya nişanlısı gilə qonaq gedərkən onu ağrı sancıb.